İran üzərindəki hava məkanının bağlanması səbəbi ilə bir sıra beynəlxalq avia şirkətlər Heydər Əliyev Beynəlxalq Hava Qayrəbortuna təcili eniş sorğusu ilə müraciət edib. Bakı hava limanına uğurla eniş edənlər sırasında Cazirə Airways avia daşıyıcısının Moskva-Kuveyt reysi, Flydubai-Budapeşt, Moskva-Minsk, Kazan və Sankt-Peterburqdan Dubaya olan uçuşları eləcə də Air Arabia avia şirkətinin Moskva şarjı reysi yer alır. Heydər Əliyev Beynəlxalq Hava Qayrəportu bütün müvafiq resursları səfərbər edərək eniş etmiş reysləri operativ və yüksək səviyyəli xidmət göstərir.